Hamid Bey, bu arada sabah Fransa'nın Xarici İşlər Naziri Catherine Colonna da Azərbaycana gələcək. Sizcə xanım niyə gəlir Azərbaycana və nə ilə gəlir? Təbii ki, axırıncı antiterror əməliyyatlarından sonra bölgədəki siyasi proseslərin konfigurasiyanın həm məzmun və həm keyfiyyətcə dəyişikliyi baş verdi. Yəni, ərazidəki ermənilərin ərazini öz istəklərlə tərk edib getməsi, Fransanın da heç də bu prosesləri həzm edə bilməməsi onları məcbur edir ki, bölgəyə gəlsin. Eyni zamanda bilirsiniz ki, indi ən mühüm müzakirə olunan məsələlərdən biri Zəngəzur məsələsidir. Məsələn, Fransa prezidenti bir neçə müddət bundan öncə öz çıxışında, bəyanatlarında bildirdi ki, əgər Zəngəzur dəhlizinin açılması istiqamətində real addımlar atılsa belə, mən dırnaq arası qeyd edirəm, biz əraziyə öz qoşunlarımızı yerdəcəyik və hətta həmin ərazidə öz konsulluğumuzu açmaq istəyirik. Ondan əvvəlki, belə deyək, humanitar tır şovusunda da Fransa, məsələn, Parisdən An Hidalgo'nun başçılığı ilə iki tır gəldi, sonra nəticədə də bir neçə gün qalandan sonra geri qayıtdılar. İndi yeni bu prosesləri yenidən müzakirə etmək, aparılan o danışıqlarda iştirak etmək və yeni, belə deyək, siyasi dividendlər əldə etmək üçün həm Ermənistana, həm Azərbaycana Catherine Colonna'nın səfəri gözlənilir. Görüşdə bilirsiniz ki, bölgədə sanki humanitar fəlakətin hələ də davam etməsi şovusu və xüsusi ilə etnik təmizləmə məsələlərini müzakirə etmək ehtimalı var. Ancaq biz də çox gözəl bilirik ki, artıq bu gündəlikdən çıxmış bir məsələdir. Bölgədə hər hansısa bir etnik təmizləmədən, humanitar fəlakətlərdən, erməni əsillərin Azərbaycanı tərk etməsi zamanı hansısa zorakılıqdan belə söhbət gedə bilməz. Ermənilər bu ərazini könüllü surətdə tərk edirlər.